Növbət sualımız. Shortcut, yəni qısa yol üzərində mausun sol düyməsini 2 dəfə sıxdıqda şəkildəki pəncərə hansı səbəbdən görünür? Yəni pəncərədən göründüyü kimi ingilis dilində bilən tələbələr daha yaxşı istifadə edə bilər bu dil bilgisindən. Bizə dialoq pəncərəsində bildirilir ki, deməli hər hansı bir shortcutun istinad etdiyi faili obyekt hal-hazırda tapılmır, yəni hal-hazırda yoxdur, silinib. Deyir, siz bu qısa yolda silmək istəyirsinizmi? Deməli, və yaxud da siz həmin o silinmiş faylı bərpa eləmək istəyirsinizmi? Yəni, iki variantdan birini seçməyə sizə imkan verir. Yəni, ya siz shortcut-ı qısa yolda silə bilərsiniz və yaxud da silinmiş, lakin səbətdə qalmış faylı bərpa eləyə bilərsiniz. Bunu gəlin Windows 7 əməliyyat sistemində nəzərdən keçirəyim. Hər hansı bir qovluq yaradaq. Elə testimizdə olduğu kimi magistr qovluğu yaradaq. Və magistr qovluğunun qısa yolunu da yaradaq. Onun qısa yolu. Və gördüyümüz kimi magistr qovluğunda bir fayl yaratmış olsaq. Məsələn, bir fayl yaradaq. Eyni ilə bu qısa yolda həmin magistr qovluğunu açacaq bizim üçün. Əgər biz magistr qovluğunu silmiş olsaq, gördüyünüz kimi sualda soruşulan dialoq pəncərəsi ekrana gələcək. Sualda soruşulan dialoq pəncərəsinin eynisi ekrana gələcək. Yəni, siz istinad etdiyiniz qovluq silinib artıq. İstəyirsinizsə qovluğu qaytara bilərsiniz və yaxud da istəyirsinizsə yarlıqı da silə bilərsiniz. Variant cavab variantlar arasında biz nəyə görə bəs bu sualın cavabı bəsdə olduğu halda nəyə görə biz bunu daha diqqətlə nəzərdən keçiririk? Çünki cavab variantları arasında digər variantlar da çaşdırıcı ola bilər. Məsələn, deyilir ki, yarlığın aid olduğu obyekt silinib, A variantı doğrudur. Amma digər variantlara baxaq, B variantı yarlığın adı dəyişdirilib. Windows 7 əməliyyat sistemində, ümumiyyətlə, öncəki versiyalarda da yarlığın adının dəyişdirilməsinin heç bir mahiyyəti yox idi. Çünki bəzən bir çox hallarda hətta yarlıq yaradılandan sonra onun shortcut hissəsi silinir və sadəcə o ad qalır və bu heç bir təsir göstərmir. İkincisi, yarlığın surəti alınıb, bunun da heç bir mahiyyəti yoxdur. Yarlığın ölçüsü dəyişdirilə bilməz zaten D variantında. Y variantında yarlığın aid olduğu obyekt yerini dəyişdirilib. İndi baxın, Windows 7 əməliyyat sistemindən əvvəlki versiyalarda əgər qısa yolun istinad etdiyi obyektin, yəni hər hansı faylin və ya folderin yeri dəyişərdisə, onda qısa yol öz qüvvəsini itirərdi. Qısa yol öz qüvvəsini itirərdi. Amma hal-hazırda, məsələn, biz bu obyekti, yəni magistr qovluğunu daşıyaq bura. Normalda və bu qısa yolun da ünvanına baxaq, hara müraciət etdiyinə baxaq. Desktopda yerləşən magistr qovluğuna müraciət edir. Normalda biz bildirik ki, hal-hazırda bu qısa yol işləməməlidir. Lakin Windows 7 əməliyyat sistemi avtomatik olaraq özü update eləyə bilir qısa yolun bağlandığı fayl hara daşınıbsa, qısa yolda həmin ünvana istinad verə bilir. Baxın, biz kliklədik və normal şəkildə həmin qısa yol açıldı, həmin qovluğu açdı. Və bundan sonra baxaraq biz görürük ki, doğrudan da qısa yolda müvafiq dəyişiklik aparılmışdır. Yəni, magistr qovluğunun daşındığı qovluq artıq onun yoluna yazılmışdır. Cəmi qalır bir səbəb, o səbəb də nədir? Magistr qovluğunun səbətdə olması, yəni delete olması, çünki orada restore funksiyası da var. Əgər magistr qovluğu bir dəfəlik silmək üçün də shift delete düyməsindən istifadə olunur. Bir dəfəlik silinərsə, onda biz belə bir ekran görəcəyik. Yəni, magistr qovluğu ümumiyyətlə silinib və siz istəyirsiniz yarlıqı da siləsiniz və yes sıxıldığı anda yarlıq da ekrandan itir. Sualımızın cavabı olacaq A variantı.